Gah qəfilə, gah da açarla pozur. Nəticə vermədikdə onu dırnaqları ilə təmizləməyə başlayır. Beləliklə də kartın üzərindəki gümüşün maddə onun barmağına, hətta dırnağının arasına dolur. Amerikalı alimlər netroksid adlandırılan kimyəvi maddənin xərçəng xəstəliyinə səbəb olması barədə xəbərdarlıq edirlər. Konturun üzərindəki kodu gizlədən gümüşün maddə ilə təmasda olmamaq məsləhət görülür. Kartdan istifadə eləmirəm, terminaldan istifadə edirəm, çünki xoşuma gəlmir kartdan istifadə eləmək. Düzdür, ödəmə terminallarına və onlayn ödəmələrə maraq artdığından mobil telefonların balansına kartla kontur yükləyənlərin sayı azalıb. Əslində, bu cür terminallardan istifadə eləmək bizim sağlamlığımız üçün daha xeyirlidir. Odur ki, sağlamlığımızın keşiyində duraq. Amma hələ də satışda kontur kartları var və onları alanların sayı da kifayət qədərdir. Mən kartdan istifadə edirəm, terminaldan istifadə edirəm. Kartda var. Mütəxəssislərə görə növündən asılı olmayaraq üzvü kimyəvi birləşmələr orqanizmə ziyandır. Dəri ilə birbaşa təmasda olduğu üçün isə dəri xərçənginə gətirib çıxara bilər. Kontur, yəni mobillər üçün kontur kartlar alırıq, yəni pul kartı alırıq ki, onu dırnaqla təmizləyib işlətmək, ya evdə, ya şahiş evində onu təmizləmək heç cürə düzgün sayılmır. Ona görə ki, onların həm tənəfs yolu ilə, nəfəs yolu ilə bədənə hopur və dırnaq arası sahələrdə də dırnağın altına da daxil olur o yanmış maddə. Oradan da onkomarkerlər çox artır, çoxalır və bədənə çox ziyan vurur, yəni olmaz. Diqqətli olmaqda fayda var. Çalışın, bu cür maddələr dərinizə təmas etməsin. Çünki xərçəng xəstəliyinin səbəbi məlum olmadığından risk yaradan faktorlardan uzaq durmaq daha məqsədə uyğundur. Havva Qurbanqızı, Təbriz Zəkəriyyəbəyli, Şəki.